Almanya'dan deportasya olunduktan sonra hapsedilen siyasi faal Sami Raşurov'un işi ile bağlı sentyabrın 14'ünde Bakı Ağır Cinayetler Məhkəməsində növbəti məhkəmə iclası keçirilib. Sami Raşurov'un vəkili Elsin Sadıqov həbs olunduğu və yeni vəkil Zibeydə Sadıqovanın isə işlə tanış olmadığı üçün növbəti məhkəmə iclası sentyabrın 28-nə təyin olunub. Məhkəmə iclasından sonra Sami Raşurovun həyat yoldaşı Nurani Aşurova jurnalistlərə açıqlama verib. Bugün Sami Raşurovun növbəti məhkəmə prosesi yəni baş tutdu. Belə ki, məlum məsələdən Elçin Sadıqov yəni iştirak edə bilmədiyinə görə vəkiliyi Zibeydə Xanzəkereva yəni götürdü üzərinə və Zibeydə xanım da Samirin istintaq materialları ilə tam tanış değildi deyənə və bu məhkəməni təxirə salmaq məcburiyyətində qaldı və əlbəttə ki, bunu məhkəmə təmin etdi. Və mən bir də onu deyə bilərəm ki, Almanya səfirliyindən də yəni bura nümayəndə gəlmişdi. Mən onlarla söhbət elədim və onlara Samir haqqında, yəni keçmiş baş katiblə mən görüşmüşdüm. İndi bu yeni katibdir, mən onunla görüşdüm və hər şeyi ona başa saldım. Və o dedi ki, hər şey bizim, necə deyim, xəbərimiz var. Yəni bu haqda biz artıq prezident administrasiyasına artıq xəbər vermişik və bu işlə məşğuldular. Yəni biz imkan verməyəcəyik ki, bu siyasi məhbusların yəni daha çox necə deyim həbsdə qalmasına. Bir də sizə onu deyim ki, bu yaxınlarda bir siyasi fəalın Almanya'da məhkəməsi olmuşdu. Orada Samir haqqında söhbət getmişdi. Samir Aşurov haqqında və orada bildirmişlər ki, bizim Azərbaycandan olan, yəni Almanya'dan deportasiya olan Azərbaycan siyasi fəallar 30 gündən, yəni bir aydan sonra, yəni onlar yəni tutulması yəni mümkün deyil də. Yəni həmin o məhkəməsi olan adam da demiş ki, artıq Samir Aşurov 5 aydır məhkəmə prosesi keçirilir və o hələ də həbsxanadadır. Və onlar özləri də bunu pis qarşılayırlar. Və mən Bundestagın vitse prezidentinə məktub yazmışdım. Ondan soruş demişdim ki, yəni bu deport olunan ailələrlə yəni görüşməsi onlar üçün mütləqdir. Yəni görüşmələri şərtdir. Və o da söylədi ki, biz artıq bu işlə da yəni ciddi şəkildə məşğuluq və çalışdığımız qədər siyasi burada deport olunmuş siyasi məhbusların yəni azadlığa çıxmasını ötürü əlimizdən gələni edəcək. Yəni Samir Aşurov bir çox xəstəliyi var. Yəni dediyim kimi nəfəs darlığı var. Onu ümumiyyətlə qapalı şəraitdə yaşamaq yəni mümkün deyil. Həm şəkərdir və mən onun səhhəti ilə bağlı çox narahatam və indi də soruşdum ki, dərmanların istifadə eləyirmi? Samir mən türmdə yəni həbsxanaya da dərmanlarımı vermişəm. Yəni ümid edirik ki, yaxşı olar. Samirə fiziki təsir yox, amma Samirə mənəvi təzyiq edirlər bizim üzərimizdən, ailəsi üzərində və Samirə bu yaxınlarda deyiblər ki, yəni sənin uşaqların məktəbə gedəcək, sənin yoldaşın yəni gedir, yol gedir, da yəni necə deyim, təkcə çıxa bilir evdən və sonra Samirə yəni keçən dəfə, bu dəfə yox, keçən dəfə Samirin yanına bir nəfər gətirilmişdi və Samirə Cəmil Həsənlinin qızının intim videolarını göstərərək, yəni o haqda danışaraq və Samirə demişlər ki, yəni bu hadisə sənin ailəndə başına gələ bilər. Yəni bu o deməkdir ki, yəni Samirə mənəvi, belə deyək də, psixoloji təsir eləyərək Samirin, yəni məlum məsələdir, yəni şərlənərək tutulub Samir. Yəni Samir artıq yəni ailəyə görə təhqir edirlər ki, Samir bəlkə boynuna ala, nə isə imza ata, yəni belə bir şeydən ötürü. Yəni ki, bu absurd bir şeydir. Samirin dediyinə görə saxlanma şəraitində demək 10 nəfər kamerada qalırlar və 10 nəfər kamerada 8 dənə çarpayı var. Yəni bu deməkdir ki, 8 nəfər yatanda 2 nəfər yəqin ki, yəni belə deyək də növbə ilə yatmış ola bilər. Samir dedi ki, yenə deyib bayaq bildirdim, Samirin səhhətində problemlər olduğuna görə o praqulkaya deyək də, indi qardaşlar özləri bilirlər, praqulkaya yəni çıxması ona çətinlik olur. Dedi, içəridə çox adam olur, mən deyir, nəfəs ala bilmirəm, yəni kamerada bağlı olduğuna görə. Mən ombudsmana müraciət eləmişəm, qırmızı xaça müraciət eləmişəm və təbii ki, mənə deyiblər ki, bütün kameralar eynidir.
yəni Samiri başqa kameraya da yəni salınsa, yəni eyni şəraitdə, amma mən bildiyimə görə, yəni böyük belə deyək də, şüşə olan kamera var. Yəni istəsələr Samiri 2 nəfəri, 3 nəfəri kameraya da sala bilərlər. Çünki bu insan xəstədir. Yəni 5 nəfər, 6 nəfər bir yerə balaca otaqda tez istilənir. Yəni nəfəs-nəfəsə. Yəni ki belə Samir 126.2.4 221 234 aha ikinci maddəsi yadımdan çıxdı 221.3 hə elə bir şey mən unutdum çox üzr istəyirəm bəli birinci amma yəni maddəsi 126.2.4 idi və artıq onun maddəsinin yenidən belə deyək də yenidən əlavə olundu. Növbəti məhkəmə prosesi 28 sentyabr 16:00-a təyin edildi.